Salam hörmətli izləyicilər. Hörmətli izləyicilər. Bax belə bir yaşayış vaqonu var satıqda. Buyurun baxın. Yəni, kim almaq istəsə alıb yüngülvari təmirə ehtiyac var, o da içinin. Təmir edib. İstifadə edə bilər. Uzunluğu 6 metr yarım. Üç metrdə enidir. Buyurun, baxın. £1700 deyilir qiyməti. Real alanlar üçün aşağı yeri var. Yenə qeyd edirəm, uzunluğu 6 metr, enidir 3 metrdir. İçinin yüngülvari təmirə ehtiyacı var. Buyurun, baxın, kim almaq istəsə əlaqə saxlaya bilər. Qardaşın əlaqə nömrəsini videonun aşağısından qeyd edəcəm. İçində biraz aynı azad var deyin, içini çəkmirəm.